arxadakı yazını 20 gün var vermişim. Hamı belə əl eləyir, hamı siqnal verir, hamı lah belə özə deyim, lah belə smileylər göndərirlər. Mən burdan üzümü tuturam. Yəni tanıdığım Qarabağlılar var. Hamısının 20 dənə maşını var. Tanıdığım adamdır 10 dənə maşını var. Tanıdığım adamdır 50 dənə maşını var. 30 dənə tanıdığım adamlardır ya. Yenə deyirəm Allah başa izan eləsin. Allah eləsin bir avtobaza olsunlar. Nə bilim biraz da böyüsün, xariciləşsin, təzələsinlər. Amma çox xahiş edirəm. Ay o hörmətli mənim Qarabağlılarım. Bir dəfə də siz yazın verin o yazdan. Mən Şirvanlı balasıyam, Göyçaylı balasıyam. Yazmışam, bu mənim ürəyimdən gələn bir şeydir. Siz də yazın verin. Ən azından siz də yazın verin. Əslində bizim onlara borcumuz var. Biz bu günlərim, yenə deyirəm, yaşayırıqsa, rahat-rahat gəziriksə, bizim o şəhidlərimizədir borcumuz. Onların balalarınadır bu gün bizim borcumuz. Yenə də deyirəm, hörmət eləyənlər də var. Məsəl üçün, mən o ailəyə ki, daş apardım. Soruşdu ki, qardaş, bunu hara aparsan? Dedim, bəs belə belə. 500 dənə daş içib şəhid ailəsinə. Orada öz işçilərinə də, yəni daşı yükləyənlərə dedi ki, ora 600 dənə daş verin. Dedim, ayacı, valla məndə imkan yoxdur da, mən onu... Dedi, onda bax, mən əmsi, və belə də dedi, mən əmsi onlara onun üçün ehsan edirəm, pay edirəm. Dedim, Allah köməyin olsun. Yəni 600 dənə daşı vırdılar. Ya Allah, apardım, boşaltdım, indi deməyəcəm hara, hansı rayona, hansı, yəni kimə deməyəcəm. Onlar da, yəni, mən əslində utandım, amma onlar gətirdilər o, belə deyək, şəhidlik sənə kitabçasını göstərdilər. Yəni, belə gətirmişdi, yəni, gecə əmi deyə, bax, dedim, bax, lazımdır, ikisini də alınlarından öptüm. Sağ olun, sağ olun. Eş, belə yəni, heç belə arxaya da belə baxmadım, heç belə ufda demədim, heç yoruldum da demədim. Heç istəmədiniz, hə? Heç belə, heç nə, heç belə bir şey olmayıb, haqqı halal xoşlar olsun, min halal xoşlar olsun. Tam hərbi fən artıq bizim məktəblərdə yoxdur. Yəni, yoxdur da, yəni o vaxtı 90-cı illərdə o silahlar ki, yığıldı məktəblərdən, yəni mənim yadımda da bizim kənd məktəbində də var idi. Orada məsəl üçün yığıldı o silahlar. Mən də aşağı sinifdə oxuyurdum. Gördüm, o bizdən böyülə silahla gedirlər, nə bilim, odur, budur. O silahlar hamısı yığıldı. Mən istəyərdim ki, o şeylər bütün məktəblərdə olsun. Bax, istəyir onun avtomatı, istəyir onun tapançası, nə bilim mən, qeyri silahları, əl qumbaraları, ondan sonra, yəni ən azından oradan başlamalıdır. Oradan başlamalıdır. Orta məktəbdə. Yəni, hamımız 1-ci sinifə getmişik, 11-ci sinifə kimi oxumuşuq. Yəni, nə belə deyək, tərbiyə görmüşük, nə savad almışıq, nə eləmişiksə, hamısı yəni, oradan başlayır. Uşaq, yəni, adı özümüz görək. Səhər saat 8-ə evdən durub getmişik, gün orta saat 1-ə kimi, 12-ə kimi müəllimlə olmuş bu inşiyyətdə. Hər şey məktəbdən başlayır. Bəli, bəli, hər şey məktəbdən başlayır. Əgər məktəblərimizdə bir üçün belə bir şey olsa, niyə bizim, belə deyək də, bütün cavanlarımızın hamısının qeyrəti də var, namusu da var, necə lazımdır. Bu dəqiqə düşək deyək, qardaş, hər beylan ediblər, hanı haradadır, hara gedək. Yəni, hamı bu dəqiqə, belə deyək, canla başlayan, yəni, getməyə hazırdır. Cavan uşaqlardır hamısı, həvəsiyirlər, ondan sonra, nə bilim, niyə istəməsinlər ki, ayda bir dəfə, iki dəfə aparsınlar, indi hər bir rayonun özünün bir dağı var, ondan sonra bir düzü var da, belə deyək. Orada bir poligon sahəsi kimi düzəltsinlər, nə bilim, hərəyə bir güllə versinlər atılmağını. Bayraq, mən deyim də, hər bir Azərbaycanlı bayraqla nəfəs alır, öz bayrağı ilə. Bax, belə deyək, Ramil Səfərov. Bizim cənab polkovnik. Gördünüz, orada bir gözəl bir söz dedi. Hakimine sual verdi, dedi, öldürməyə bilərdin. Amma Ramil Səfərov, gördünüz, o Macar hakimine nə dedi? Dedi ki, bayraq bizim üçün namusdur, şərəfdir. Öldürməsəydim, namussuz, şərəfsiz olardım.